Hər vaxtınız xeyir dəyərli izləyicilərim, salamlayıram sizlərin hər birini gözəl bir gündə. Xırdalan şəhərindən. Xırdalan şəhərində kiçik bir iki otaqlı həyət evimiz satışa çıxıb. Bura evimizin qonaq otağıdır. Pəncərənin qarşısı, yəni məsafə var gördüyünüz kimi. Döşəməsi laminatdır. Qub çalıdır. İki otaqdan ibarətdir. Normal təmiri var. Gördüyünüz bu otaq isə yataq otağıdır. Qonaq otağı və yataq otağı. Girişdə isə mətbəx yığılıb. Yaxşı da bir qiymətə satışa çıxarılıb. Burada isə yerləşir sanitar qovşaq. Dəyərli izləyicilərimiz, evimizin həyəti yoxdur. Yəni, qəti şəkildə həyəti yoxdur. Göstərim ki, qapısının ağzına qədər belə bir asfalt yoldur. Prospektdən təqribən 150-200 metr məsafədədir. Kommunal sayğaclar quraşdırılıb. Yəni, köç yaşa vəziyyətdədir. Tam təmirli. Qubçalı, iki otaqlı. Qiymət 32 min manat start qiymətidir. Əlbəttə ki, real alıcılarla qiymətdə razılıq əldə olunacaq. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişdə görüşərik.